Şuşadan keçən Xankəndi-Laçın yolunda başlayan aksiyanın 66-cı günüdür. Havanın şaxtalı olmasına baxmayaraq, ərazidə aksiya iştirakçılarının fəallığı müşahidə olunur. Ekofəallar Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılması ilə bağlı Azərbaycan, Rus və İngilis dillərində mütəmadi olaraq plakatlar qaldırır. Azərbaycan milləti qoruyacaq sərvəti. Azərbaycan oyaqdır, sərvətinə dayaqdır. Azərbaycan vahiddir, sərvətinə sahibdir. Eko cinayətə son kimi şüarlar səsləndirirlər. Eko aksiyanın keçirildiyi ərazi humanitar məqsədlərlə istifadə olunan avtomobillərin keçidi üçün tam açıqdır. Xankəndidən gələn 3 yük maşını Laçın istiqamətinə maneəsiz keçid edib. Xatırladaq ki, ötən ilin dekabrın 12-sindən etibarən azərbaycanlı eko fəallar və ictimaiyyət nümayəndələri Sülməramların postu yaxınlığında etiraz aksiyası keçirirlər.